Burada bizim gözəl insanımız var. Biz tanışıq, sizlərin çox ilə tanışıq. Təbii ki, bu ayrı məsələ. Salamlayırıq. Hoş gəlmişsiniz hər biriniz. Və dedilər ki, burada sizin əsgərləriniz var. Bir təqdim edək bir daha özümüzü. Şərqi Zəngəzur regionalının rəisidir Vətən Mühafizə Xidmətinin. Etibar müəllimi, İlqar müəllimi salamlayırıq buradan həmçinin. Yeri gəlmişkən, bu mərkəzin, mütləq dana bilmərəm, qazilərə böyük hörməti var. Yəni, qazi olaraq bu mərkəzə müraciət edirlər, Etibar müəllimə bizim ekspertimizdir. Yəni, qeyri-şərtsiz, yəni, sorğu sualsız belə deyək də, döyüşmüsən, qazisən, işlə təmin edirəm. Bax, belə, valla, alqışlayaq bir belə mərkəzlər, bu cür də olmalıdır. Gətir, gətir, bu cür olmalıdır. Buyur, danışaq sizinlə. Təşəkkür edirəm. Tamamilə düz, Vətən Mühafizə Xidmətində bugünləri demək olar ki, 70% işçilər, demək ki, müharibə veteranları təşkil edir. Və eyni ilə də Vətən müharibəsindən sonra bir neçə dəfə Etibar müəllim, Etibar Qasımov təşrif vermişdi bu Şərqi Zəngəzur üzrə rəis seçməyi. Mənim biraz işim çox olduğu üçün, həm də İctimai Birlik sədri olduğum üçün işdə çox idi. Nəhayət razılıq açdıq və hazırda Şərqi Zəngəzurun rəisi kimi təyin edilmişik. Ortasına saxlayaq mikrofonu, tam eşitim. Bizim və bizim hazırda idarə heyətimiz, yəni Azərbaycan Respublikasının şəhid ailələri, əlil və müharibə veteranlarının müdafiəsi İctimai Birliyinin elə öz işçilərin olaraq demək, orada da Şərqi Zəngəzurda regional şöbələr yaradılıb və bura daxil olur. Demək ki, Cuba, Ordubad, Zəngilan, Qubadlı, Laçın, Şuşa, Hadrut, Beyləqan, Bərdə. Ümumiyyətcə, sərhət rayonlarında nə qədər bizdə əlavə sərhət rayonlarında əlavə eləyib Şərqi Zəngəzur olmasına baxmayaraq və o cümlədən sərhət rayonlarda daxildir. Hansı rayonlar ki, Ermənistanla sərhətdir, o rayonlarda daxil olmaqla əlavə bizə verirlər. Eşq olsun. Döyüşlərdə olmuşuq Vətən müharibəsində də. Bəli, mən hər iki müharibənin iştirakçısıyam. Birinci Qarabağ müharibəsi. 4 il, 30 gün, gün bə gün, saniyə bə saniyə müharibədə. Adınız nə idi, üzr istəyir? Tahir Məmmədov. Rahib? Tahir Məmmədov. Tahir bəy, bir sual verim. Bu ikinci vətən müharibəsində, birincidə yaşadıqlarınızı nəql elədiniz mi gənclərə ki, bax, belə idi, biz bu cür qələbə qazanmaq üçün bu yolu seçməliyik. Axı, görmüşsünüz 4 il. 4 il vaxt deyil. Xeyli vaxt. Mən onu belə təhlil edərdim. Birinci müharibədə Azərbaycan Respublikasının iqtisadiyyəti, ordusu, topu, topxanası, maliyyəsi yox idi. Birinci müharibədə keçmiş SSRİ silahlı qüvvələrindən yeni hərbi hissəni, hərbini başa vurub geri gəlmişlər təşkil edirdi ən çox. Və sonradan Azərbaycanın ilk çağırışçısı 74 təvəllüdlər olub. Yəni ona qədər təxminən 65-dən 72 təvəllüdə qədər çağırılmışdı və birinci müharibədə silah yox idi, bəlli idi. Yığmışdılar silahları, hə? İndi Qasım müəllimlə danışarıq, Qarabağda. Geyim forma yox idi. Yəni birinci müharibədə çox çətinliklə döyüş sursatları idi. Mən buradan ümumiyyətcə vətən müharibəsi yerində xidmət edən qardaşlarımızın da nəzərinə çatdırıram. Bəzən bu bəzi yerlərdə mübahisə prominenti yaradırlar. Birinci müharibədə xidmət edən müharibə qazilərimiz çox çətinliklə xidmət ediblər və bu müharibə 4 il başa gəlib və 6 ildə əlavə xidmət ediblər. Yəni, çağırışçılar 6 il xidmətdə olub, həqiqər xidmətdə çağırılanlar və müddətdən artıq xidmətdə olanlar da 6 il xidmətdə olub. Hansı ki, bunlar gedəndə müharibə 12 may 94-cü ilə qədər, 94-ün 12 mayına qədər xidmət eləməli idi, amma bu çəkdi 96-cı ilə, 97-ci ilə qədər çəkdi. Və mən nəzərinizə çatmaq istəyirəm ki, birinci müharibədə necə deyərlər, biri var idi, biri yox idi. Yəni, mən özüm xidmət elədiyim alay, 865 sayılı alay olub, alaydı, briqada da olmayıb. Cəmi 2 tankımız, 2 BTR-imiz olub orada, BMP-imiz olub. Cəmi alayda 2 tank, 2 BMP olub və bu Zəngilan istiqamətində xidmət göstərmişik və Zəngilan istiqaməti bildiyiniz kimi 29 oktyabrda işğal olub və avqustun, demək ki, 23-ü
Füzuli ilə Cəbrayil işğal olur. 7 gündən sonra 31-də də Qubadlı işğal olur və bu ərazilərdə qalır bizim üzərimizdə. Yəni Cəbrayil zonasından Dərzili qəbristanlığına qədər, yəni iki Xudafərin körpüsünə qədər biz erməniləri Qaradizdən hücum edən erməniləri geri otuzdurmuşuq və Xocahan bazarı deyilən Qubadlı istiqamətində Xocahan bazarına qədər geri otuzdurmuşduq. Və bildiyiniz kimi birinci müharibədə əsgərlərin xidməti bir təpədə elə əsgər olub ki, 3 il bir təpədə dayanıb. Bir təpədə 3 il dayanmaq böyük bir xidmətdir, böyük bir xidmətdir. Mən deyərdim ki, vətən müharibəsi ilə birinci müharibənin arasında fərqi açıqlama vermək istəyərdim. Vətən müharibəsində biz Ermənistan silahlı qüvvələrinə müharibə edirdik. Amma birinci müharibədə Ermənistanın həm nayomnikləri, həm də keçmiş SSR-nin 366-cı diviziyası, Qafqaz üzrə diviziya vardı. Hansı ki, onlar 90-cı ildə burada Azərbaycanda müstəqillik əldə edəndə soyqırımı törətmişdilər. Və həmən diviziyada Ermənistan qoşunundan bir yerdə Azərbaycanın ərazi bütövlüyünə hücuma keçmişdir. Yəni, siz təsəvvür ediniz ki, bir əsgər bir tağımın vəzifəsini yerinə yetirdi birinci müharibədə. Yəni ki, bir qrantamiyot atan 5 tankı ya 6 tankı atəş açmalı idi. Və bu qrantamiyotlar da mərmiləri Bakıda bizdə Leytinat Şimiddə istehsal olurdu o zaman. Və onların çoxu açılmırdı və yaxud da atəş açarkən əldə partlayırdı. Yəni qrantamiyotun çaxmaq komanda verən kimi dəyir ön nöqtəyə dəyən kimi partlayırdı, əldə partlayırdı. Yəni bunun nümunəsini bizim birinci Qarabağ uşaqları bu da bilir. Və mən vətən müharibəsində bəli, biz birinci müharibənin iştirakçısı olaraq müraciət etmişdik səfərbərliyə, Müdafiə Nazirliyinə və korpusa, ikinci korpusa. Və nəhayət vətən müharibəsində bizim müraciətimizə qarşı cavab gəldi. Coğrafi mövqeyi yaxından tanıdığımız üçün və dəvət olunduq müharibəyə, birinci müharibənin. Burada yaş 45-dən daha yuxarıydı, 50-yə qədərdi. 45-dən 50-yə qədər yaş məhdudlar vardı. Və bu müharibədə biz Qubadlı istiqamətində, yəni Cəbrayil, Füzuli, Cəbrayil, sonra daxil olduq Qubadlıya 23 avqustunda artıq bizim İlk döyüşümüz 23 avqust səhərə yaxın döyüş bölgəsində idik. 64 nəfər şəxsi heyət idi. 64 nəfər şəxsi heyət en saylı hərbi hissədə gecə ilə silahlandı, geyim verildi və daxil olduq döyüş bölgəsinə. Səhər açılanda artıq biz döyüş bölgəsində döyüş tapşırığını yerinə yetirməli idik. Amma bu tapşırığı yerinə yetirməsi üçün ilk tapşırıq mən xatırlayıram Qubadlı rayonunun Qarağac kəndinin üst hissəsində bir yazı düzü deyirdilər. Yəni o Görüz Qafan dağ istiqamətinə düşürdü və o Görüz Qafan dağ istiqaməti yəni Laçının kalidorundan bir az sol tərəfdən başlamışıq. Ta Zəngilan sərhədlərinə qədər Görüz Qafan dağlarında xidmətlərimizi davam etmişik və bizlə bugünləri yəqin ki, baxırlar bizim komando deyilən bir... Kimlər qoşursa qoşacaq video bağlantısı. Komando deyilən bir hərbi hissə var və 052 deyilən bizim bir qəhrəman bir ordumuz var. Onlarla bir yerdə, onların bölümü ilə bir yerdə sırf 10 ön cəbhədə 4 əməliyyatda mən özüm şəxsən heyətimlə bir yerdə iştirak etmişəm. 4 əməliyyatda. Eşq olsun. Və ən maraqlısı da budur ki, ikinci korpusda bizim, üzr istəyirəm də bu ifadə adını çəkmirəm, yəni korpus deyilən bir yerdə şəxsi heyətdən 4 nəfərdə bizə general vermişdi, Mahis Bərxıdarov. 4 nəfərdə əlavə adam verdi, oldu 68 nəfər. Və mən 68 nəfərin gedən gündən geri gələn günə qədər təxminən çox mərmi vurulurdu. Yəqin ki, bilirsiniz, Qubadlı strateji coğrafi mövqeyə görə ən çox minamiyot mərmisi ilə vurulan bir hissə olub. Çünki Görüz Qafan istiqamətindən atılan mərmilər Qubadlının içini çox vururdu.
Yani demek olardı ki dolu yağış kimi vurulurdu. Ve hem de ermenilerin o rayonu işgal edildiğinden sonra orada büyük tank diviziyası parkı düzeltmişti. Büyük silah ambarları vardı. Ve dəqiqliyle vurdular oranı. Dəqiqliyle vurdular. Ve buna bakmayarak biz 68 nöfəri qələbədən sonra şəxsiyyətimizi korpusda tam sağ gətirən bir komandir kimi biri də mən olmuşam. Eşk olsun Tahir bəy. Allah canını sağ eləsin.